Qapaqla yalanıb alınır. Bəli, izolyatçı məsələn. Yəni skoç orada var, sizə təhdid. Dəvə sonra çıxardınız, qrupunu götürdünüz. Şəhər skoçla belə eləyər. Qoç çəkib çıxarır. Qoç alanda baxıb cavanlığını yadına salar. Qoç vaxtı dışıqda. Azı jalıb içir. Hazır. Qapını bağlaya. Bağlı. Operasiyadan qabaqdır. Hamının başına gələn bir şeydir. Burada gülmək olmaz. Hamının Günlər şey elədi ki, orası da ormanın orası da uygun ya. Çıxardım da elə bir şey elə ki. Boş bunlar. Çəkirlər, qədər.